TikTok yaranan gündən nə qədər belə deyək, bu platformada pis videolar varsa, onun 90% bizə məxsusdur. Soyunmağa başladıq. Ağzımıza gələni danışmağa başladıq bu TikTok yaranan gündən. İçi üzümüzü açıb göstərdik. Əvvəl onları Adnoklassnikdə yadda göstərirdilər başqa millətlər, məsələn ruslar da ki. Biz onlara baxıb deyirdik ki, ruslar niyə belə eləyir? Ruslar baxır deyir ki, Azərbaycanlılar görürsən niyə belə eləyir? İndi bir dənə də bu məsələyə gördü biz çox dala gedirik bu TikToku fikirləşənlər. Azərbaycan segmentində bir dənə mahnı yazdılar. Və bütün TikTokun 90% başlayıb daldalı video çəkməyə. Biri ilə dükanına daldalı girir, biri ilə restorandan daldalı çıxır, biri ilə belə deyək də çörək almaya daldalı gedir. Avşum nəsə hamısı başlayıb daldalı, onsuz dala gedirdi, daldalı video çəkməyə başlayıb. Dünənlərdə bir toy paylaşdılar, toy karvanı. Deməli, bəyin maşını gedir, bəyin maşından çəkirlər. Bəyin qabağındakı avtomobillə daldalı gedir. Bu mahnını da qoyublar, paylaşıblar, indi görüntülər də görürsünüz. Həqiqətən də çox belə deyək də, yaradıcı insanlarıq. Bir millət olaraq, bir xalq olaraq. Allah Mirzə Ələkbər Sabiri rəhmət eləsin. Deyirdi, dindirir əsr bizi, dinməyirik. Açılan toplara diksinməyirik. Əcnəbi seyrə balonlarla çıxır, biz hələ avtomobil minməyirik. Hey, nəysə.